Əzizdir tələbə müəllimlər. Bugünkü mövzumuz toxunanın tənliyi. Toxunanın tənliyinə aid bir məsələyə baxaq. Bizə deyilir ki, f(x) = x³ + 4x² funksiyasının x=1 nöqtəsindəki toxunanın tənliyini yazın. Əvvəlcə toxunanın tənliyinin öz düsturunu yadımıza salsaq, y = f(x) + f'(x) * Yəni ümumi düsturumuz bu şəkildədir. Biz bunu yazmaq üçün f(x)-in öz qiymətində x0-ı yerinə qoymalıyıq. f-in törəməsində x0-ı yerinə qoymalıyıq və biz düsturumuza ala bilərik. Bunun üçün nə etməliyik? İlk öncə birinci özünü yazsaq, f(x) = x³ + 4x². İkinci hal üçün f törəmə x yazsaq, yəni f(x)-in törəməsini yaz. Standart bir x üstü n-in törəməsi üstü qüvvət əvvələ gətirilir, hasil şəklində yazılır. n vurulsun x, üzərindəki qüvvətdən 1 vahid çıxılır. Yəni bu hal üçün biz yaza bilərik ki, x üstü 3-ün törəməsini yazacağıq ki, 3 vurulsun x üstü 2, yəni 3 - 1. x kvadratının törəməsini yazsaq, sərazə bilərik 2 vurulsun x üstü 2 - 1, yəni 1. Bunu da yazılır onda törəməni yasaq, bunun törəməsi olacaq. 3x kvadratı plus bunun törəməsi olacaq. Sabit dəyişmədiyinə görə sabitin törəməsi sıfır olduquna görə 4-ü çıxartdıq kənara və 2 vurulsun x. Bu şəkildə. Bu da bizə verəcək 3x kvadratı plus 8x. Burda özünü yazdıq, burada isə törəməsini yazdıq. İndi isə x-in 0-ın qiymətini bu ifadələrin yerinə qoyaq. x-0-ı burada yerinə qurduğumuz halda Yəni 1 üstdü 3 + 4 vurulsun 1 üstdü 2 bərabərdir. 3, 1 üstdü 3 1-ə bərabərdir. 4 vurulsun 1 üstdü 2 1-ə bərabər olduğu üçün 4-ə bərabərdir və cavabımız 5. İkinci halda tökmədə yerinə qoysaq 3 vurulsun 1 üstdü 2 + 4 vurulsun b 8 vurulsun 1 bərabərdir. 3 + 8 bu da 11. Biz bu ifadədə lazım olan fx0-ı və f(x) sıfırı tapdı. İndi isə yerinə qoyaq. y bərabərdir bu ifadədə aldığımız cavab, yəni 5+. Pioluz. İfadənin qiymətini yerinə qoysaq 11 vurulsun və mötərizədə x-imizin hər hansı bir dəyişən olduğuna görə olduğu kimi yerində qalır və x-0-ın qiymətini yerinə qoyuram 1. Tənliyimiz alındı. İndi isə bunu sadələşdirsək 5 + 11x - 11 bu, bu bizə verəcək bu ifadənizi alındı və bunu sadələşdirsək y bərabərdir 5 də 11i 11x - 6 şəklində olar ki, demək ki f(x) = x³ + 4x² funksiyasının x=0 nöqtəsində toxunanın tənliyi y = 11x - 6 şəklində yazılır. Ümumi qaydamızı yaddımıza salsaq, toxunan tənliyini yazmaq üçün birinci verilən ifadənin özündə yerinə qoymalıyıq. İkinci olaraq verilən ifadənin törəməsində yerinə qoymalıyıq və x bizim dəyişənimizdir, tənliyin dəyişəni x=0-da verilən nöqtə olduğuna görə yerinə qoyub tənliyimizi yaza bilərik. Bugünkü mövzumuz toxunan tənliyi, ona aid hər hansı bir misalı yazıb, toxunan tənliyini yazmaq üçün özündə törəməsində yerinə qoyub misalımızı yaza bilərik. Mövzü ilə bağlı suallarınızı şərh bölməsində yaza bilərsiniz. Abunə olub bəyənməyi unutmayın.